Bakıda misli bərabəri olmayan 2026-cı ilin Golden Dragon avtobusunu sizə təqdim edirəm. Gəlin baxaq. Çox əziyyətli işdir. Allah sizə də nəsib eləsin. Birbaşa zavoddan Bakıya isti-isti gəlmiş avtobusumuzu sizə təqdim edirəm. 53 yerlik geniş salon, ergonomik və komfortlu oturacaqlar, xüsusilə rahat başlıqlarla. Bu başlıqlar təyyarə başlıqları adlandırılır. Beynəlxalq standartlara cavab verən 3 nöqtə kəmər sistemi və hər oturacağın arxasında USB kabel sistemi. Avtobusun daxilində 3 ədəd 220 voltluq enerji sistemləri mövcuddur. Bundan da başqa GPS izləmə, daxili kamera 360 dərəcə tam olaraq təhlükəsizlik izləmə sistemi mövcuddur. Uzun səfərlər, turlar və korporativ daşınmalar üçün rahat və ideal seçim. Qeyd edim ki, bu avtobusumuzda da dispenser sistemi, 2 ədəd buz kimi uzaq səfərlərdə sizə yardımcı olacaq soyuducu sistem, avtobusda ümumi 2 balon yanğın söndürmə sistemi, bundan başqa motor sistemi də xüsusi yanğın söndürən sistemlə təchiz olunmuşdur. Sürücünün sərnişinlərlə rahat danışması üçün xüsusi mikrofon sistemi və bundan başqa ümumiyyətlə salonda 2 ədəd mikrofon sistemi var. Salonda ümumi 2 monitor sistemi var. Yeni nəsil rahatlıq, yeni səviyyə xidmət. Elə indi sifariş et, bu avtobusun ilk sifarişçisi sən ol.